Unut. Mənə zülm etdi fələk, atdı bu dünya üçün. Baxmadı kimsə bu miskin ürəyin naləsinə. Əlim əryandan üzüldü, ümidim qaldı yenə. Sənə doğru açılan əllərimin kölgəsinə. Eşqinin şimşəyi ki ömrümün üstə çaxdı, qəlbidə yatmış olan sevgi oyandı, qalxdı. Qorxa-qorxa çölə boylandı, yavaşca axdı, sənə doğru açılan əllərimin kölgəsinə. Qanad açmışdı ümidim göy üzündə süzərək, birdən oxlarını yağdırdı onun üstə fələk. Düşdü biçarə səmadan yaralı qu-quşu tək, sənə doğru açılan əllərimin kölgəsinə. Göyə qalxdıqca əlim zülmətə batdı hər yan, bircə anlıq elə bildim ki günəşdir tutulan. Sonra gördüm demə Allah sığışıb cümlə cahan, sənə doğru açılan əllərimin kölgəsinə. Sənə doğru açılan əllərimin kölgəsinə.